vaxtınız xeyir. Amerikan Səsi Nefrində Fərid Ordiyevdir günün əsas xəbərləri. Pentagon, Kabil Havalimanı yaxınlığında kompleks hücum nəticəsində bir neçə Amerikalı ölüb. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, COVID-19'un gücləndirici dozalarına ehtiyac haqqında məlumat əsassızdır. Fuad Qəhrəmanlı istintaqın düzgün aparılmadığını bildirir. İndi isə daha ətraflı. Pentagon cuma axşamı Kabil Havalimanının Abi qapısında Amerikalıların və mülki şəxslərin yaralanması və ölümü ilə nəticələnən partlayışın kompleks hücumun nəticəsi olduğunu bildirib. Pentagon bildirir ki, Əfqanistanda Talibanın nəzarəti ələ keçirməsindən sonra ölkəni tərk etmək istəyən minlərlə insanın toplaşdığı Kabil Havalimanı yaxınlığında baş verən kompleks hücum nəticəsində ABŞ-ın bir neçə hərbi qulluqçusu öldürülüb. Cuma axşamı ərazidə iki partlayış baş verib. Kəşfiyyat mənbəsi Amerikanın səsinə bildirib ki, partlayış nəticəsində azı 4 Amerikalı həyatını itirib. Pentagonun sözcüsü John Kirby bildirib ki, bir neçə başqa Amerikalı xəsarət alıb. Talibanın sözcüsü bildirib ki, ümumilikdə azı 13 nəfər ölüb, 52 nəfər yaralanıb. O partlayışları qınayıb. John Kirby daha öncə cümə axşamı Kabil Havalimanının Abi qapısında Amerikalıların və mülki şəxslərin yaralaması ilə nəticələnən partlayışın kompleks hücumun nəticəsi olduğunu bildirmişdi. Pentagon sözcüsü Kirby Twitter səhifəsində Abi giriş yaxınlığındakı Baron mehmanxanasında və onun yaxınlığında daha azı bir partlayışın olduğunu təsdiq edə bilərik deyə yazıb. Taliban Əfqanistanı ələ keçirdikdən sonra son günlərdə minlərlə insan ölkəni tərk etmək üçün havalimanına axın edib. Talibanın yüksək səviyyəli rəsmisi Amerikan səsinə intiharcı bombanın havalimanı yaxınlığında çox sayda insanın olduğu yerdə partladığını təsdiq edib. Hələ ki hücumun məsuliyyətini üzərinə alan olmayıb. Kəşfiyyat mənbələri Amerikan səsinə bildirib ki, havalimanının girişinə 200 metr yaxınlıqda yerləşən Baron otelində də ikinci partlayış olub. Bununla bağlı əlavə təfərrüatlar verilməyib. ABŞ prezidenti Joe Biden çərşənbə axşamı ABŞ-ın Əfqanistandan Amerikalılar və Əfqanları 31 avqust tarixinə qədər təxliyə etmə missiyasını tamamlayacağını deyib. Evakuasiya sürətlənsə də, ABŞ qanunvericilərinin Taliban və IŞİD-in Xorasanda yaratdığı təhlükə ilə bağlı narahatlıqları davam edir. ABŞ-ın Əfqanistandan tam çıxması üçün son tarix olan 31 avqust yaxınlaşdıqca Kabil Havalimanında təxliyələr sürətlənir. Ağ Ev ABŞ-ın bu mühüm tarixə qədər ölkədən çıxacağını bildirir. Orada olduğumuz hər gün IŞİD Kanın havalimanını hədəf alaraq həm ABŞ, həm də müttəfiq qüvvələrə, həm də günahsız mülki vətəndaşlara hücum etməyi hədəflədiyini bildiyimiz başqa bir gündür. Bu açıqlama Talibanın son tarixin uzadılması üçün ABŞ-la danışıqlar aparmayacağını bildirməsindən sonra gəlib. Amerikalılara bir daha bütün vətəndaşlarını göstərilən müddətə geri çəkmələri üçün bir mesaj veririk. İmkanları var, təyyarələri var və havalimanına nəzarət edirlər. Bütün qüvvələrini və onlarla əlaqəli bütün podrasları təxliyə etməlidirlər. Ağ Ev evakuasiyanın avqustun 31-dən əvvəl dayandırılmasının lazım olduğunu bildirib. Oradakı mövcudluğumuza son qoymaq üçün vaxt lazımdır. Pentagon ABŞ personalını və avadanlıqlarını çıxarmaq üçün bir neçə gün lazım olacağını açıqlayıb. Administrasiya bütün Amerikalıları və seçilən Əfqanları təxliyə etmək missiyasını tamamlamaq üçün hələ kifayət qədər vaxtın olduğunu qeyd edir. Ümumilikdə 70 mindən çox şəxs təxliyə edilib və bu, ABŞ tarixində ən böyük belə əməliyyatdır. Bu möhtəşəm komanda işi və diqqətin göstərilməsi 24 saat ərzində Əfqanistanı 21.600 nəfərin tərk etməsinə səbəb oldu. Ancaq ABŞ qanunvericiləri Əfqanistan hökumətinin bu qədər tez dağılmasının və bunun xaotik təxliyə ilə nəticələnməsinin səbəblərini nəzərdən keçirir. Taliban qüvvələrinin hakimiyyəti ələ keçirə biləcəyi ilə bağlı bir sıra xəbərdarlıqlar var idi və bunlara hakimiyyətin çox tez bir zamanda ələ keçirilməsi ehtimali ilə bağlı xəbərdarlıqlar da daxil idi. Eyni zamanda belə sürətli bir çöküşü Əfqanistan hökumətinin və qüvvələrinin sürətli və tam bir çöküşünü heç kimin əvvəzdən təxmin etmədiyini deməyin də ədalətli olduğunu hesab edirəm.
Kapitolidəki respublikaçılar Ağ Ev rəsmilərinin çöküşü proqnozlaşdırmadığını və təxliyə planı qurmadığı üçün istifa verməli olduğunu bildirir. Bu, Joe Biden'ın, Kamala Harris'in və bütün administrasiya və məsul şəxslərin günahı idi. Onların geri çəkilmə planı tamamilə məsuliyyətsiz idi. Onlar məlumatlı idilər və atdıqları addımların böhran yaradacağını bilirdilər. Həm demokratlar, həm də respublikaçılar Ağ Evin ABŞ-ın təxliyəni vaxtında başa çatdıra biləcəyi iddiasına şübhə ilə yanaşır və Prezident Biden'ı son möhlət tarixi uzatmağa çağırıb. Ağ Ev cümə axşamı evakuasiyanın sentyabr ayına qədər davam etməsi lazım olduğu təqdirdə fövqəladə planlarının olduğunu qeyd edib. ABŞ-ın vitse-prezidenti Kamala Harris cümə axşamı Hanoi'da etdiyi açıqlamasında deyib ki, Vietnam liderləri ilə strateji əlaqələri gücləndirmək məqsədi daşıyan görüşü zamanı insan haqları problemlərini gündəmə gətirib. Harris siyasi disidentlərin azad edilməsini xüsusi olaraq müzakirə etdiyini desə də nəticələri açıqlamayıb. O, bu barədə yalnız ABŞ-da keçiriləcək mətbuat konferansında insan haqları mövzusunda suallara cavab verərkən danışacağını bildirib. Vietnam söz azadlığını, mətbuat azadlığını məhdudlaşdırdığında və siyasi disident hesab etdiyi şəxsləri sıxışdırdığına görə qlobal tənqid hədəfinə çevrilib. Çətin mövzulardan çəkinməyəcəyi deyə Harris bildirib. Harris müxbirin ABŞ-ın insan haqlarını pozduğuna görə Çini tənqid etdiyi halda nəyə görə Vietnamla daha möhkəm əlaqələr qurmaq istədiyinə dair sualına cavab verməyib. Harris, çox zaman müttəfiq ola biləcəyiniz insanlarla çətin söhbətlər aparmalı oluruq. Bizim Vietnamla partnyorluq əlaqələrimiz var deyib. Vietnam Harris'in Cənub-Şərqi Asiya 2 həftəlik səfərinin sonuncu dayanacağıdır. Harris ABŞ-ın kiber müdafiə əməkdaşlığı da daxil olmaqla Singapur və Vietnamla bir sıra razılaşmaya imza atdığını deyib. Dünyaya baxış proqramını izləyirsiniz. Ümumdünya Səhiyyə Təşkilatı çərşənbə günü COVID-19 peyvəndinin gücləndirici dozasına ehtiyacın olduğunu əsaslandırmaq üçün əldə edilən məlumatların qeyri-müəyyən olduğunu bildirib. Ümumdünya Səhiyyə Təşkilatı rəsmiləri bu ayın əvvəlində dünyanın zəngin və yoxsul dövlətləri arasında peyvənd bərabərsizliyini aradan qaldırmaq üçün daha çox işlər görülənə qədər COVID-19-un gücləndirici dozalarının tətbiqinə moratorium qoyulmasını istəyib. Agentliyin Cenevrədəki qərargahında müntəzəm keçirilən xəbər brifingində təşkilatın rəsmilərinə moratoriumla bağlı suallar verilib. Ümumdünya Səhiyyə Təşkilatının baş elmi işçisi Sumya Svaminathan təşkilatın siyasətini mövcud elmə və COVID-19 peyvəndin gücləndirici dozalarına ehtiyacla bağlı araşdırmaların nəticələrini müəyyən edən təhqiqatçıların və tənzimləyici mütəxəssislərin son görüşündən əldə etdiyi nəticəyə əsaslandığını deyib. Üstün baş direktoru Tedros Adhanom Ghebreyesus bu fikirlə razılaşıb və digər dövlətlərin əhalilərinə bir dənə də olsun peyvənd etmədiyi halda zəngin dövlətlərin gücləndirici dozaları keçməsinin mənəvi problem olduğunu da deyib. Avqustun 26-sında Bakı Apellyasiya Məhkəməsində Azərbaycan ordusuna dəstək üçün 2020-ci il iyulun 14-də keçirilən aksiya zamanı yaranmış insident faktı üzrə təqsirləndirilən şəxslərdən İkinci qrupun şikayəti əsasında məhkəmə prosesi davam edib. Deməli, bugün apellyasiya məhkəməsi bizim verdiyimiz apellyasiya şikayəti əsasında davam elədi. Ötən toplantı hazırlıq iclasıydı. Bu yığıncaqda da məhkəmənin qismən istintaqla aparılması ilə bağlı vəkillər tərəfindən növbəti dəfə vəsadət verilsə də hakim tərəfindən qəbul olunmadı. Ona görə də müdafiə çıxışları olundu həm vəkillərin, həm də İttiham olunan şəxslərin müdafiə çıxışları oldu və ümumi şəkildə belə xülasə eləmək olar ki, ümumi ifadə olunan mövqe bundan ibarət oldu ki, birinci instansiya məhkəməsində işin iş obyektiv aparılıb, araşdırılmayıb, məhkəmə prosesi obyektiv aparılmayıbdır və istər hüquqi dəlillərin təqdim olmuş sübutların qiymətləndirilməsində, istər prosedur qaydalara əməl olunmasında ciddi pozuntular baş veribdir. İlk növbədə o vurğulandı ki, bizim tərəfimizdən o vurğulandı ki, məhkəmə qərarında məhz bizlərin əvvəlcədən əlbir olan mütəşəkkil dəstə şəklində təsnif olunuruq. Halbuki Konstitusiya Məhkəməsinin qərarına əsasən əvvəlcədən əlbir olmuş mütəşəkkil dəstənin varlığı onunla şərtlənir ki,
onlar cinayet barədə əvvəlcədən razılığa gəlsinlər və bu razılıqdan sonra cinayetin icrasına qədər müəyyən müddət keçsin ki, həmin müddət ərzində onlar hazırlıq işlərini həyata keçirsinlər. Yəni bu hazırlıq işləri nəyi ehtiva edir? Cinayet iştirakçılarının müəyyən olunması, onlar arasında iş bölgüsünün aparılması, vaxtın müəyyən olunması, cinayetin məqsədlərinin yerinin seçilməsi və s. hazırlıq işləri həyata keçirilməlidir. Halbuki nə ibtidai istintaq prosesinin gedişində, nə də ki birinci instansiya məhkəməsinin araşdırılması zamanı belə fakt üzə çıxmadı və bir dənə də olsun əvvəlcədən hər hansı cinayətin törədilməsi ilə bağlı bizlərin arasında razılaşmanın olması, belə bir niyyətin ifadə olunması, bu istiqamətdə hər hansı hazırlıq işlərinin aparılması ilə bağlı bir dənə də olsun sübut olmadı. Yəni birinci instansiya məhkəməsi məhz bu fakta qiymət verməli olduğu halda məhkəmə hökmündə bu fakta ümumiyyətlə qiymət verilməyibdi. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.